Hoş gördük. Kanal izleyicilerimiz 45 kvadrat hazır kupçalı belə bir mənzil çəkib təqdim eləmək istəyirik. Bu mənzilin gördüyünüz kimi koridor hissəsi, giriş hissəsi. Mənzil 11 mərtəbəli binanın 9-cu mərtəbəsində yerləşir. Bakı Sumqayıt yol masivi, Abşeron Gənclər şəhərciyi. Dost xidmətin arxa binasında bu gördüyünüz mənzilin koridor hissəsidir. Koridordan girəndə baş tərəfdə sanuzeldir. Gördüyünüz mənzilin sanuzel hissəsidir. Sanuzeldir. Sol tərəfdə mənzilin yataq otağıdır. Bax, gördüyünüz yataq otağı. Qeyd elədim ki, mənzil əşyaları ilə bərabər satılır. Yəni, mənzildə bax, bu gördüyünüz əşyaların hamısı mənzilin içində qalır. 11 mərtəbəli binanın 9-cu mərtəbəsində Bakı Sumqayıt yol masivi 20 yanvardan 7 dəqiqəlik yol məsafəsidir. Bu mənzilin gördüyünüz yataq hissəsi. Mənzilin binanın yaxınlığında Abşeron rayon mərkəzi xəstəxanası, dost xidmət, 10 nömrəli orta məktəb, 25 nömrəli uşaq bağçası yerləşir. Bu gördüyünüz böyük geniş bir yataq hissəsi. Yenə yataq hissədən çıxanda burada koridor hissə. Bir otağın iki otağa yığılma bir mənzildir. Bu da mənzilin qonaq otağıdır. Gördüyünüz qonaq otağıdır. Qeyd elədim ki, əşyalar hamısı mənzilin içində qalacaq. Gördüyünüz mənzilin qonaq otağıdır. Mənzilin qonaq otağı. Balkon hissədə isə mətbəx yığılıb. Bu da mənzilin balkonda yığılmış mətbəx hissəsi. Bir otağın iki otağa yığılma bir mənzildir. Yel çəkən bir mənzildir. Sayğac hissə. Bu da xaladinlik. Bu gördüyünüz balkon hissəsi. Mətbəx yığılıb bura. Bir otağın iki otağa yığılma bir mənzildir. 11 mərtəbəli binanın 9-cu mərtəbəsində yerləşir. Bakı Sumqayıt yol masivi, Abşeron Gənclər şəhərci, Riyad Ticarət Mərkəzi ilə üzbüz. Hazır kupçalı bir mənzildir. Yenə bax, bu gördüyünüz mənzilin qonaq otağı. Yenə qonaq otağından çıxanda sol tərəfimizdə qalır koridor isə. Burada da yenə yataq otağı. Kanala abunə olmağı unutmayın. Diqqətiniz üçün təşəkkür. Bizimlə əlaqə saxlamaq üçün 055 288-0747 nömrəsi ilə əlaqə saxlayarsınız. Ətraflı məlumat videonun altında yazılacaq hamısı. Diqqətinizə görə təşəkkürlər.